Təzəcə toyu olan Abbas evliliyindən nələr danışdı? Təzə gəlinimiz necədir? Yaxşıdır. Hər şey gözəldir həyatda. Mir Kamilin evlənmə xəbəri isə yalan çıxdı. Bu söhbətlə mən yoruldum. Evlənmək istəmirsən ki? Evlənən kim biləcəksiniz də? Doğrudanmı Elnarə 5-ci dəfə ana olacaq? Ola bilər, hər şey Allah qan eləsin. Hüseyn klarnetlə şarı necə üfürdü? Sabahdan mən klon kimi sağıram. Bu axşam saat 22:15-də ATV-də.